Bugün 21 Fevral Beynəlxalq Ana Dili Günüdür. Dilim ata-anamın, mənim sevdiğim dildir. Mənim doğma dilimdir. Azərbaycan dilimdir. Mənim gözəl mehriban, çox müdrik bir elim var. Danışanda baldadan, Azərbaycan dilim var. Bir körpə sevgi ilə dil açsa desə ana, o gündən də həmin dil hopmuş olar qanına. Yad dil doğma dil kimi, mənim qəlbimə yatmaz. Necə yaxşı bilsəm də ruhuma sevgi qatmaz. Dilim Üzeyir dili, Niyazi əsəridir. Dilim Dədə Qorqudun müdhiş zirvəsidir. Gözəl dilim bir dastan, kitabəsi Qobustan, var minillik tarixin, yaşa ey Azərbaycan. Dilim ata-anamın, bəni sevdiyi dildir. Mənim doğma dilimdir, Azərbaycan dilimdir. Mənim üçün yad bir dil, ana dil ola bilməz. Çünki heç vaxt beynimdə düşünmürəm yad dildə. Dilim dilimə yatar, dilim bal şəkər dadar. Hər dilin gözəlliyi elinə ayna olar. Altaların naxşıdır, nurlu bulaq axşıdır. Dədə Qorqud alqışıdır, şadlıq etsin Oğuz elim. Çox şirindir ana dilim, ana südü qədər təmiz. Dilim mənə candan əziz, qoymaq üçün dünyada iz. Şən-şirlər yazır əlim, çox şirindir ana dilim. O mənim çox məhəbbətim, şirin şəkər bar şərbətim. Yoxdur sözə qənaətim, tükənməyən varım ləlim, çox şirindir ana dilim. Şirindir, şirindir, Allah'ın şirindir, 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 Allah'ın şirindir. Ne değilse yapışsın, özündir şirindir. Ne değilse yap desin, özlerimdir şirindir. Ne değilse yat desin, öz dilimdir şirindir. Ne değilse yat desin, öz dilimdir şirindir. Şirin dil, ana dili şirin dil.